deyirlər ən çətin zaman can verən zamandır. Dünya bitdi, vəssalam. Bütün həvəslər hamısı söndü. Dostluq, hər şey yaddan çıxıb. Gedirsən əbədiyyətə. Dünyayla vidalaşırsan. Dünyayla vidalaşırsan, görürsən ki, heç kəsin əlindən bir şey gəlmir. Şeytan gəlir, deyir ki, mənə sığın, mənə sığın. Mən həll eləyəcəm. Görürsən, heç kəsin əlindən bir şey gəlmir. Hədislərdə var, şeytan sizin imanınız barədə gücünü o vaxta saxlayıb. Bütün gücünü saxlayıb, can verən vaxt üzə ehtiyatlı olun. Orada nə man olacaq bizə? Allah barədə bədgüman olanlar orada şeytana sığınacaq. Amma Allahın rəhmətinə ümidvar olanlar, deyəcəksən, gedin, mənim Rəbbim var. Düzdür, mən günahkaram. Amma mehriban Allaha tərəf gedirəm. Bu söz bəsdir. Kim bu sözlə dünyadan kötsə bağışlanıb, mən bu vədəni hədislərə, ayələrə istinadən aşırı gizə sizə verə bilərəm.